Yani mən Allah şükürün mənim yerim olduğuna görə və onun mühafizəsində də hamı yerlərimdir. Yani mən bu söhbəti rahat bilirəm. 9 maşın giriblər, 100 milyon yük vurub çıxıblar. Yani 100 milyon bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Sokarın keçmiş təhlükəsizlik xidmətinin rəisi Ruslan Cəlilov deyib. Keçmiş təhlükəsizlik rəisi bildirib ki, ötən il Hacı Allah Şükür Paşazadənin vəzifəsindən çıxarılacağı söz söhbətləri məhz onun verdiyi 100 milyon dollar rüşvətdən sonra səngiyib. 9 maşın gediblər, Əli Nağıyev qabağda gedirdi. 9 maşın gediblər Nərmanovdakı villaya, bir saat söhbət gedib orada. Mən Allah şükürün mənim yerim olduğuna görə və onun mühafizəsində də hamı yerlərimdir. Yəni mən bu söhbəti rahat bilirəm. 9 maşın giriblər, 100 milyon yük vurub çıxıblar. Yəni 100 milyon verməli gəlir. Bilirsiniz, görürsünüz bir ara laxlayırdı ki, Hacı Şahin gəlir onun yerinə, aymını çıxardırlar, söhbət öldü. Gördünüz? Yəni bunlar kimi istəyirlər vurmaq? Çıxardırlar media, hər bir tərəfdən dibaz oluyor. Ondan sonra ya, çıxardılar işte. Bildin bunu verir canım tutarım. 100 milyon. TAS 100 milyondur. İçeride olanlar var ha. İcra başçılar. 100 milyon. Ver get. Allah. Bunların dediğine göre. Büdcə boşdur. Sıfır. Anda danışanda deyirler 50 milyar büdcədə pul var. Anda böyle şeye gələndə aynı bilim uşaq buluya gələndə vətəndaşlara ki, çörəyi nəyə qaldırır sizi? Bunlar, nə oldu? Pul yoxdur. Görürsünüz, pul yoxdur. Büdcə boşdur. Sıfır. Allah haqqı.